Ceylan. Evet, oğlu. Hamid Cəmalzadənin atası. Ha. Necə uşaq idi ailədə? Çox sakit uşaq idi. Tanıyanlar hamı sakit kimi tanıyır. Mərfətli, qaracaqlı. Al marketdə işləyib, neçə illər. Məsələn, rayon əhalisini tanıyır. Həmişə də onun xoş sözünü işləmişim. Özü şəhid olandan sonra telefonu qalır. Həmişə telefonla, biz telefonun özü istifadə edirdik. Biz sonradan baxırdıq, 2016-cı ildə şəhid olanlar, əvvəl şəhid olanlar, həmişə onlarla maraqlanıb. Telefonda, indi gördük də biz ki, telefonda, məsələn, şəhidlər haqqında. Sonra onun, elə bildiyin ki, vətənpərvəri haqqında bir-iki sözləri var. Telefonda özü qeyd edib, adam baxır ki, elə bil ki, bilirmiş ki, başına bu işlər gələcək. Vətənpərvər uşaq idi, həmişə mən evdə söhbət edirdim. Deyirdim ki, bu 30 ildir torpaqlar gedib. Abi üstü ilə bir yer dikdirəndə gəldi, ya bir kimlə söhbət edəm. O da özü yanımda olurdu həmişə. Baxırdım ki, fikirləşir. Biraz çox insanların ünsiyyətli olan da öyüdü. Amma ki, necə deyim, özü öz içində çəkirdiyi, başa düşürdüyü. Üçüncü evladım idi. Çox yaxşı uşaq idi. Ağıllı, mehriban. Təmkinli, səbirli. Vətənpərvər, çox vətənpərvər uşaq idi. Tərbiyədi. Onu tanıyanlar hamı bilir ki, o necə böyüyüb. Əlbəttə, nə qədər ağır olsa fəxr eləyirəm. Çünki torpaqlarımız 30 ildir düşmən tapdağını deydi. Azad elədilər, nə bilim, başımızı uzaq elədilər, namusumuzu qorudular. Əhmədova Sövmaz, Famil iki bacım tək qardaşı idi. Biz fəxr edirik qardaşımızla, 30 ildə torpaqlarımız düşmən tapdağı altındaydı. Mənim qardaşım qürur duyuram, fəxr edirəm. Düzdür, biz üçün acı olsa da, mən qardaşımızın toyunu görməsək də, acı olsa da bu bizim üçün. Mənim qardaşım 25 yaşında, o vətən torpaqlarını azad elədi. Qürur duyuram, fəxr edirəm. Mən Əliyev Aytən, Famil Cəmalzadənin bacıyam. Mən qardaşımla qürur duyuram ki, mənim üzrünə gözəl, ağıllı, tərbiyəli qardaşım olub. Sözünün həqiqi mənasında çox gözəl, ağıllı, tərbiyəli. Bir dəfə heç vaxt indiyənə qədər, o 25 il müddətində bir dəfə nəsə bir mənfi bir dəfə qayıdı bir söz deməyib, heç vaxt. Baş üstə, yaxşı, darıxma, hər şey yaxşı olacaq. Hərbi təlim abimlə çağırış oldu. Biz sabah saat 6-da itirəşir. Hərbi komissarlığın həyətində olar, iqlas olar. Mən də apardım. Maraqlandım, düzdür, maraqlandım ki, nə işdir, bu necədir? Deyirlər ki, hərbi təlimdir, olsun. Əskərlik bir yarım olub. Bu da hərbi təlimdir, aparırlar. Aparsınlar. Belə getdi, 5-10 gündən sonra müharibədə, ayın 27-ci müharibə başladı. Famil döyüşə çağırılan zaman biz biraz inkar edib getməyin. Dedi ki, yox, mən getməliyəm, vətən məni gözləyir. Fəxr edirəm mən qardaşımla. Allah hər kəsə mənim qardaşım kimi vətənpərvər qardaş nəsib eləsin. Mən qürur duyuram onunla, fəxr edirəm. Bu, elə keçən il bu vaxtlar mən buradaydım. O, Tovuz döyüşləri oldu. Elə ancaq söhbət edirdi, özünə qapanırdı, ancaq şəhidlərə baxırdı. Deyirdim, qardaş, bu qədər özünə yüklənmə də, baxma. Nə bilim, səbir ol. Elə deyirdi ki, haçına qədər səbir eləyək. O cür nə iki doğulanlarımız getdi, döyüşdə oldu, nə bilim. Komandirləri edildi, məsələn, 5 saniyəli, saniyəli icazə verirdilər ki, məsələn, evlə əlaqə saxlasın ki, belə. Dedi ki, döyüşdü, başqa məlumat. Dedim, necədir, vəziyyət necədir, məlumat vermədi. İcazə vermədilər, yanındakı icazə vermədilər. Elə axırıcaq danışımız onda oldu. Ondan sonra da itkin idi. Şuralara tapıldı. Tapılmağına da şükür.
Kamillə fəxr edirik ki, bizim Kamil kimi qəhrəman şagirdimiz yetişib. Vətənə, elinə, obasına xeyirli övlad olub. Mən onlara səbir diləyirəm ailəsinə, bacılarına, anasına, atasına. Biz də fəxr edirik ki, bizim belə şagirdimiz var. Onunla gurur duyuruq. Haqqın dərgahına bir şəhid gedir. Üç rəngli bayrağım onun mütası. O keçib sanından vətən naminə. Başımız olsun şəhid atası.